Salam dəyərli izləyicilər, Ramazan ayında toy etmək olarmı? Bununla bağlı Qafqaz Müsəlmanları İdarəsinin sədr müavini Hacı Fuad Nurullayevin açıqlamasını diqqətinizə çatdıracağım. Videonu paylaşın, burada üstəgəl işarəsi görünürsə üzərinə vurun ki, digər vacib məlumatlarımızı da izləyə biləsiniz. Deməli, Hacı Fuadın sözlərinə görə bu ayda toy mərasimləri adətən digər aylara saxlanılır. Bu ayda büsatı başqa aylara saxlayırlar. Millət bunu bilir. Kimsə iftar süfrəsində nişan edə və ya həri verə bilər. Bu şəxsi seçimdir. Bunun qarşısını heç kim ala bilməz. İnsanlar azaddır. Lakin Ramazan ayı əvvəldən axıra kimi dua və ibadət ayıdır və çalıb oxumaq ayı deyil. Bu dövrdə insanlar iftar süfrələri də açır, dua və zikr eləyir, kimsə sizlərə yardım göstərir, yaşlılara baş çəkirlər. Qeyd edək ki, bu il Ramazan ayının ilk günü fevral ayının 19'una təsadüf eləyib, martın 20'si və 21'ində isə Azərbaycanda Ramazan bayramı qeyd ediləcək.